Regionların Sosyal İqtisadi İnkişafı Dövlət Proqramı çərçivəsində Salyan rayonunun Yuxarı Noxudlu, Yardımlının isə Müşkireyn kəndlərinə təbii qaz verilib. Salyanda daha 205, Yardımlıda isə 54 abonent mavi yanacaqdan istifadə etməyə başlayıb. Hacıqabul rayonunun qazlaşdırılması ilə tam başa çatdırılıb. Salyan rayonunun Yuxarı Noxudlu kəndinin 2000-ə yaxın əhalisi təbii qazla təmin olunub. Bunun üçün bir pilləli sistem üzrə 22 km uzunluğunda paylayıcı qaz xətti çəkilib, 205 fərdi tənzimləyici və sayğac quraşdırılıb. Bu sistem qazın təzyiqini sabit saxlamağa imkan verir. Mən öz prezidentimizə çox təşəkkür edirəm ki, bugünkü gündə bizə bu qazı verdilər. Əzəl xüsusda biz qadınları çox sevindirdilər. Əziyyət çəkirdik odundan, peçdən. Yuxarı Noxudlu kəndinə mavi yanacağın verilməsi münasibəti ilə keçirilən mərasimdə çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov, dövlət başçısının ölkənin qazlaşdırılması ilə bağlı qarşıya qoyduğu vəzifənin Salyanda artıq 70%-nin icra olunduğunu, 80 minə yaxın əhalinin mavi yanacaqdan istifadə etdiyini bildirib. Hazırda Daykənd, Qaraçala, Kürqaraqaşlı, Arbatan kəndlərinə də qaz çəkilişi davam edir. Qarşıdakı ildə isə rayonun qazlaşdırılması tam başa çatdırılacaq.